Ötən il Azərbaycandan İrana 103.571,2 kWh elektrik enerjisi ixrac olunub. Yenavaz TV açıqlanan rəsmi məlumatlara istinadən bildirir ki, əvvəlki illə müqayisədə xaricə satılan elektrik enerjisinin həcmi 2 dəfədən çox azalıb. Belə ki, 2021-ci ildə Azərbaycan İrana 261.544,000 kWh elektrik enerjisi ixrac edib. Qeyd edək ki, ötən il İrana satılan elektrik enerjisinin 1 kWh saatının gömrük dəyəri 5,3 sent veya mövcud məzənnə ilə hesablandığı zaman 9 qəpiyə bərabər olub. 2021-ci ildə İran Azərbaycana daha az elektrik enerjisi satıb. Ötən il İrandan Azərbaycana 29.605,000 kWh elektrik enerjisi ixrac olunub və 1 kWh elektrik enerjisinin gömrük dəyəri 2,8 sent olub. Rəqəmlərdən də göründüyü kimi 2022-ci ildə Azərbaycanın İrana satdığı elektrik enerjisinin həcmi İranın Azərbaycana satdığı elektrik enerjisinin həcmindən təxminən 3,5 dəfə çox olub. Lakin bu ilin ilk 3 ayında İranla Azərbaycan arasında elektrik enerjisinin dövriyyəsi eyni həcmdə olub. 2023-cü ilin yanvar-mart aylarında İrandan Azərbaycana 4.875,000 kWh, Azərbaycandan İrana isə 4.951,000 kvadrat kilometr elektrik enerjisi ixrac olunub. Elektrik enerjisini hər iki ölkə bir-birinə eyni qiymətə, 2,8 sentə satıblar.